Böyümür canlı istiqamətindən, istiqamətimiz adır oturur. Bütün çıxdığım nöqtələr, koordinatlar üzrə, rabitə vasitəsilə, kiçik mobil qruplar olacaq. Onları məhv edərək irəliyəcəksin. Xocavənddən sonra növbət tapşırıq çatdırılacaqdır. Siz 710 vasitəsilə hərəkət edirsiniz. Ehtiyat qurub bir qayda olaraq arama taramasını həyata keçirəcəksiniz. Bax, buradan hərəkət vasitəsilə düz bura qədər. Noraşin istiqamətində hərəkətimizi davam etdirəcəyik və böyük hüdudlu hədlərə çıxmaqla biz yenidən Xocavənd rayonuna, oradan isə Şuşa şəhərinə doğru istiqamətimizi götürəcəyik. Xüsusi təyinatlı qruplar tərkibində, xüsusilə də baş kəşfiyyatçı ərazini öndə ön səfər zastavası təşkil edəcəkdir və Şuşanı işğaldan azad edəcəyik. Rabitələri söndürün, Şuşanı düşməni azad edin və məruzə edin. Bax, bu komandanı həmişə qulağımda bir səs kimi eşidilir. Çünki rəhbərliyimizdən, rəhbərlərimizdən, komandirlərimizdən aldığımız bu komanda bizim ruhlandırmışdır. Bizim qürurlandırmışdır. Artıq biz Şuşaya çatmağa az qalmışdır. Orada çox şiddətli bir döyüşlər oldu Laçın dərzən çıxdıqdan sonra. Biri sərhəd qoşunlarının çevriyində xidmət edir. Biri xüsusi təyinatlarda xidmət edir. Üçü də özləri istədilər, hərbiçi olmaq istədilər. Şahinin öz arzusu idi, onlar da qardaşının yolu ilə hamısı getdi. Şahin birinci evladımdır. Şahin çox çətinliklərlə gəlib, qürur duyuram da. Çünki onlar öz vətənlərini qoruyurlar, öz torpağını qoruyur. Mən özümdə hərbiçi olmuşam. Müharibə veteraniyam, 3-cü qrupa. Bir məsləy olaraq hərbini seçmişim. Hərbini, bizim bu torpaqları qoruymamız lazımdır. O yüzdən birinci torpaq, bayraq, sonra ata, sonra ana. Hərbiçi ailəsinə dünya göz atmışdım. Atamdan bizə miras olaraq qalan məsələlər, məsələ Azərbaycanın torpaqları uğrunda, vətənimiz uğrunda, çünki özü də keçmiş döyüşçülərdən biri idi. Vətəni sevdirmək, onun mühafizəsini və müdafiəsini təşkil etmək daima bizə, bunu beynimizə yeritmişdi. Üç qardaş olaraq bizi hərbiçi kimi yetişdirmişdi. Məs elə oradan da marağım irəli gəlib, həmin liseyə qəbul olub, oranı bitirdikdən sonra öz xidmətimi Dövlət Sərhəd Xidmətinin sıralarında davam etdirdim. Artıq uzun illər bizim işğal altında olan torpaqlarımız 30 ilə yaxın təxmin. Və burada mütəmadi olaraq biz hərbici kimi, zabit kimi öz heyətimlə bərabər onların döyüşə hazırlanması, çünki getdikcə yaxınlaşırdı artıq öz torpaqlarımızı işğaldan azad etmək, onlar uğrunda canımızdan belə keçməyə daim hazır olmaq. Şüratas-Bartas istiqamətində biz döyüş əməliyyatlarını yerinə yetirdik. Mən bugün də fəxr edirəm ki, Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin bir hərbi qulluqçusu kimi xidmətimi davam etdirməyə, həmçinin də qardaşım Şahin Hüseynquliyevin yolu ilə getməyə. Bizə Şuşa tapşırığı veriləndə Cəmal Hüseynquliyev qrupa yaxınlaşdı və sevinclə biz Şuşa tapşırığı veriblər, çox sevinirdi bunu. Bu inanılmaz bir hissdir və biz Şuşa tapşırığına yerinə yetirən döyüşlər olacaq. Şükür Allaha ki, biz Şuşa tapşırığını uğurla yerinə yetirdik. Bizim qrupun şəhidimiz olmadı, yaralımız olsa da şəhid vermədik bu tapşırıqlarda biz. Thank you.
aslında gökün kuşlarını gözlerinizde. Yeter mi git versen kızar geç ahmetçe. Müharibənin ilk başladığı gündən noyabr ayının 10-una dək 44 günlük vətən müharibəsində qrup komandiri kimi heyətimizin yanında, daim bizim yanımızda, qrupun arxasında yox, önündə axıra qədər hərəkət etmişdir və qrup isə onun öyrətdiyi, yəni bu təlim vaxtı öyrəndiyimiz bütün metodları, bütün istifadə qaydaları, silahın istifadə qaydaları, digər vasitələri, hərəkət boyu Cənab Moyurdan çox öyrənmişik. Düzdür, təlimlər boyu çox əziyyətli günlərimiz olurdu və bu, bizə isə müharibədə bu müsbət tərəfdən çox imkan yordu. Təlimdə tər, döyüşdə zəfər. Xocavəndi Zadan Aşin kəndinə hücum edirdik. Cənab Məruz Şənquliyev onda ön dazor vəzifəsini icra edirdi. Biz həmin kənddə çox sayılı düşmən hərbi qulluqçularını məhv etdik. Kəndin sol istiqamətində meşəli var idi. İki hərbi qulluqçu düşmənin həmin istiqamətində qaçdı. Cənab Məruz Şənquliyevin ustalığı və sıraışların nəticəsində həmin hərbi qulluqçuların qarşısında manevr etdi və həmin hərbi qulluqçuların hər ikisini məhv etdi. Biləndə ki, mən Şuşa istiqamətində döyüşəcəm. Qarşıma qoyulan tapşırıq Cəbrayıl, Hadrut, Xocavənd və Şuşa istiqamətidir. Çox sevindim. Çünki mənim atam bir keçmiş döyüşçü olaraq mənim Şuşa haqqında danışmış, sadəcə təxəyyül və təfəkkürümü formalaşdırmışdı. Biz 91-ci anadan olmuşam, biz Şuşanı görməmişdik. Naxçıvandan da olmuşdum. Şuşa haqqında sadəcə atamın dedikləri, şəkillərdə gördüyümüz bizim amalımız oydu. Döyüş müddətində missiyamız oydu. Dövlət sərhəd xidməti olaraq, xüsusilə də müəyyən say tərkibi, xüsusi təyinatlı qüvvələrin tərkibinə qoşularaq missiyamız, amalımız Şuşanı azad etmək idi. Ara, bayt zarmanımı, minası zəmi təkir, babşə kəsbək çitlar, o tərəf mincəvərş paqar zəmaq, et kəzik et təbaq. Minası, qoy nəyəri hasilə. Thank you.
binası Bangkok'dan vazgeçiyor camcaniye dedi. Binası besteğacı. Güvenlik işte iş çeyilir ka. Harda, sen bir küçük yerim. Sen orasını son. Konser bambulları tam undan. Ama sıkalı kamar konser var. Ben orasını küçük yerim. Kima isten sas? Hasta ten bak mı? Ben silo kırmış konser diyorsan. Çarqacar, Cəbrayıl, Xocavənd, Şuşa istiqamətlərində əməliyyatlarda iştirak etdik. Cənab Mayor Şenquliyevin döyüş bacarığı və atış qabiliyyəti yüksək olduğuna görə daim öhdəsinə çətin tapşırıqlar qoyulurdu və asanlıqla tapşırıqların öhdəsindən gəlirdi. Döyüşdə qəhrəmanlığından və şücaətindən saymaqla bitməz. Noyabr ayının 6-sı tarixində biz düşmənin ilk yaxınlıqda 5 erməni qüvvəsini gördük və onları məhv etdik orada. Cənab Mayor Şenquliyev binokulundan baxdı Şuşa istiqamətində. Düşmən qüvvəsinin Şuşa şəhərindən Xankəndi istiqamətində qaçışını gördü. 250 nəfərə yaxın heyət. Və bu, çünki biz həmin istiqamətdə tapşırıqlarımız fərqli idi. Bizim dəstə Şuşa istiqamətinin yaxın istiqamətində hərəkət davam etdirəcəkdi. Digər qrupa isə sol istiqamətdən, Xankəndi tərəfdən gələcəkdilər əməliyyatı yerinə yetirmək üçün. Və Cənab Mayor həmin hərbi qrupların qaçdığını görəndə erməni qüvvələrinin bu barədə digər dəstələrə biz məlumat verdik. Həmin dəstədə biz həmin 250 nəfəri bir xətt pusqusu ataraq məhv etdik. Və bu sevindirici hal idi ki, düşmən qüvvəsinin çox itki verdi həmin vaxtı. Yadda qalan xoş xatırlardan biri idi. Artıq Laçın dəhlizinə çıxdıqdan sonra Şuşadan bir piyadanın döyüş maşını, düşmənin, 4 tankın çıxmağı və bizim əlimizdə təbii ki spayklar var idi. Hansı ki 4 kilometr spayklar vardı, həmin spayklar vasitəsilə düşmənin zirə texnikasını məhv etmək mümkün idi. Bunun üçün yetəncə mütəxəssislərimiz də var idi. Zabitlərimiz, gizirlərimiz, əskərlərimiz var idi və komanda verdik. Öndəki texnikanın məhv olunması, piyadanın döyüş maşının vurulması. Piyadanın döyüş maşının vurulduqdan sonra sıradan çıxarıldı. 4 tank istər-istəməz daha yol bağlandığı üçün, bir yol olduğu üçün bilirsiniz oranı. Texnikalar saxlanıldı. Texnikalar saxlandıqdan sonra istər-istəməz texnikanın içərisində olan düşmən və onların arxasında, hansı ki texnikanın arxasında gizlənib irəliyən düşmən məcbur oldu texnikanın arxasından çıxmağa. Onlar piyadanın döyüş maşını tanka qoşub dartıb geri yol açmaq istədilər. Bu zaman biz komanda verdik. Təbii ki, spayka axırdakı texnikanın vurulması. Düşmənin 150-yə yaxın əskəri məhv olundu. Zabit gizir heyətindən ibarət idi onlar. Və kadrlarda da görüb söz bunu, hansı ki düzülüb yolun sağ-sol kənarını. Orada heyət məhv olduqdan sonra bizim Şuşaya müxtəlif istiqamətdən girişimiz təmin olundu. Təlimlər zamanı döyüş bacarıqlarını ustalıqla öyrətmişdi və biz bu döyüş bacarıqlarını istifadə edərək düşmənə sarıcı zərbələr vurduq. Cənab Mayor Şenquliyevin Laçın dəhlizi istiqamətində başından güllə dəydi və güllə dəbliğəni keçmədi və yenə növbəti tapışıqda Cənab Mayor Şenquliyev ön dozor vəzifəsini icra eləməli idi mənimlə birlikdə.
Mən Cənab Hüseynquliyevə bildirdim ki, sizin ağrılarınız çoxdur, icazə verin. Siz ön dazır vəzifəsini icra eləməyin, ortada fəaliyyət göstərin. Çünki qrup komandiri əslində ortada fəaliyyət göstərməlidir xüsusənətli qüvvələrin tapşırıqlarında. Buna baxmayaraq, Cənab Hüseynquliyev dedi, mən heç vaxt arxada fəaliyyət göstərə bilmərəm. Mən bütün tapşırıqlar, bu vətən müharibəsi mənim arzularım və xəyallarım olub. Bu tapşırıqlarda daim öndə fəaliyyət göstərəcəm. Mənim döyüşçülərimlə birlikdə hərəkətim bir qayda olaraq, Hadrutdan başlayaraq ancaq meşə və dağ istiqamətlərində yaşayış məntəqələrini azad etməklə həddlərə çıxmaq, həddlərə çıxmamışdan əvvəl arama-tarama fəaliyyətini həyata keçirmək və irəliləmək olmuşdur. Bununla bərabər, irəliləyişi bir zamanı, xüsusilə düşmənin döyüş texnikalarını və düşmənin canlı qüvvəsini məhv etmək, mümkün qədər döyüş texnikasını ələ keçirmək və arxaya göndərmək tapşırıqları qoyulmuşdur. Çanaqçı yaşayış məntəqəsi istiqamətində müəyyən bir nöqtədə hüdudda yerləşmişdik. Həmin həddə Vətən müharibəsi qəhrəmanı Cənab Mayor Hüseynquliyev Şahin bizi dərhal həmin mövqeyini tərk etməyə və sürətlə düşmən istiqamətdə doğru irəliləməyə göstəriş verdi. Və mən və birlikdə döyüş yoldaşlarımız Cənab Mayorun əmrinə əsasən və sürətlə tez yerimizi, mövqeyimizi dəyişdik və sürətlə hərəkətə keçdik. Biz hərəkətə keçdiyimiz müəyyən bir vaxtdan sonra düşmən bizim əvvəl yerləşdiyimiz nöqtəni ağır artilleri atəşinə tutdu. Vətən müharibəsi qəhrəmanı Cənab Mayor Hüseynquliyev Şahinin mənim və digər döyüş yoldaşlarımın həyatda qalmasına, sağ qalmasına gətirib çıxardı. Torpağa su deyəndə palçıq olur, ona qan deyəndə vətən olur. Məhz mən də öz vətənim uğrunda döyüşüb, öz torpaqlarımı yad edici işğalçılardan təmizləmək, öz torpaqlarımda nəfəs almaq, öz torpağımda gəzmək, bunun suyunu içmək, bunun məhsulunu yemək həqiqətən də arzulayırdım. Səhər radilləri idi. Biz düşməni məhv edindən sonra, həmin 150 nəfər qurbanı məhv edindən sonra Cənab Mayor sağ istiqamətində idi. Erməni snayperlərindən, Orsi snayper tüfəngindən bir anlıq mən atışdığımız yerdə sağ istiqamətə baxanda Cənab Mayorun dəbilqəsinin yuxarı hissəsində idi. 1 metr arxaya getdi, gəldi. Və həmin vaxt dedi ki, Vüsal vuruldum. Mən həqiqətən o anı fikirləşmək olmadı, çünki həmin vaxtda güllələr sağdan, soldan keçir güllə qulağımızın yanından. Silahı attım yerə, çox pis oldum. Dəbilqəsini çıxartdı, əlimlə, sağ əlimlə başını belə bilədim saçına. Baxdım ki, qan yoxdur. Dedim ki, ayın vurulmayıbsan. Çox sevindici bir hal idi ki, mən öz döyüşçü yoldaşımı, öz badimi itirmədim. Mən sevinirdim mənim vaxtı. İki gün Cənab Mayorun başı həqiqətən ağrıdı. Çünki o həmin 1300 metr məsafədən Orsi snayper tüfəngi ilə vurulmuşdu və şükürlər olsun ki, sağdır. Noyabr ayının 4-ü Laçın dərəsinə biz daxil olarkən orada da düşmanla üzbəyüz gəldik. Orada da düşmanla uzun atışmadan sonra düşmanı məğlub elədik və daha sonra Cənab Mayor Hüseynquliyev Azərbaycan Respublikasının dövlət bayrağını öz sinəsindən çıxararaq orada da əllərində, qollarında dalğalandırmağa başladı. Bütün heyət bu mənzərəni görüb daha da ruhlanırdı, daha da döyüşə həvəslə, istəklə irəliləyirdi. Bizim qrup komandirimiz tək bizə komandir olmayıb, həm də dostluq, qardaşlıq hər zaman göstərib. Mən və bizim qrupun heyəti hər zaman fəxr etmiş ki, bizim Cənab Mayor Hüseynquliyev Şahin kimi qrup komandirimiz var və fəxr edir ki, bizim qrup komandirimiz Vətən müharibəsi qəhrəmanı adına layiq görülüb.
Və hər birimiz bir sərhəddi kimi indən sonra nə tapışıq varsa, Cəmal Üsünqülün başçılıq etdiyi qrupda döyüşməyə hazırıq. Torpaqlarımızın işğaldan azad olunmasını ilk növbədə borcluyuq biz qəhrəman şəhidlərimizə, qəhrəman qazilərimizə. Məhz onların qanları tökülmüş bu torpaqlar bizim hamımızın vətənidir. Oğlumla çox gürür duyuram. Qəhrəman anası olmaq mənim üçün çox böyük şərəfdir. Çox gürurluyam ki, mən qəhrəman anasıyam. Şahin kimin oğlunun anasıyam. Bugün çox sevinirəm. Çünki mən işğaldan azad olunmuş Cəbrayıl torpağında, Cəbrayıldə dövlət sərhədi xidmətinin insanlar bir hissəsində xidmətimi davam etdirəm. Həmən hərbistan açılışının Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanının səfəri, həmən hərbistanın açılması, orada fəaliyyətə başlanılması qürur verici bir hal idi. Çünki 25 il bundan əvvəl, 20 il bundan əvvəl erməni əsgərləri orada sıra meydanda yeriş keçirirlər. Amma artıq 30 ildən sonra biz işğaldan azad etdiyimiz Cəbrayıl torpağında öz əsgərlərimiz, öz zabitlərimiz, öz qızıllarımız sırada dururlar, şəhidlərimizi yad edirik, dövlətimizi ifa edirik. Bu həqiqətən qürurludur. Cənab polkovnik, briqadanın şəxsiyyəti Sergey Bey'lə üzülmüşdür. Döyüş azı uzamavin Maris Öngülüyev.